Hepsi de en üç numaz. Bir, onlara sarılan əqidəni çatdırmaq. İki, insanların əxlaqını düzeltmek, belə ki, günahlardan onları arındırmaq. Üç, müqəddəs şəriətə əməl etdirmək. Üç dənədir. Üç rükün var. Bunun üçün, yəni birini islah elədin, namaza gətirdin falan edin, da boşlama. Bu üç dənə şey sənin boynundadır. Onun əqidəsini düzeltmək, əxlaqını düzeltmək və şəriətini düzeltmək. Dəsə namazı düz alsın, namazı düz müsün, orucu düz müsün, düz alsın, təyəmmümü düz eləsin. Yorulma. Bu danışılanlar var indi halda, belə danışdır. Bunlar xülasə şəklində düz süfrədəndir ki, içində hər şey var. Hə? Bu iki dənə şeyi əməl eləmək. Bir süfrədir ki, içində hər şey var. Lakin, deyərlər, süfrənin dadı duzu, dadı onun duzundadır. Süfrənin dadı onun duzundadır. Süfrədə ən az şey duz olsa da ən lazım olanı da odur. Düzdür. Saydıqlarımız ilahi təamlardır. Bu təamlarının dadı duzu İmam Hüseyin əleyhissalamdır. Təamın duzu olmasa adam onu çox yiyə bilməz. Təam duzsuz olsa adam onu yiyə bilməz. Bu içi dolu olan süfrənin duzu İmam Hüseyin əleyhissalamdır. Hikmət təamının dadı bir salavat denən yoxun qaçsın. Allahumma salli ala Muhammed Ali Muhammed. Hüseyin əleyhissalatu vesselamdır. Bir məsələyə nəzərinizi cəlb etmək istəyirəm. Bəzi adamlar möcüzənin ortasından durub gedirlər. Onlar ürəklərində deyirlər ki, mənə bu heycan bəsdir. Dəstəmaz sədəliyirlər. Bundan o yarasın bilirəm. Yəni, getdirək təbrik edəmək. İnşallah. Bəli. Bir nəfər Həzrəti Peyğəmbər sallallahu aleyhi ve sellemə yaxınlaşıb deyir ki, qulaq asın xahiş edirəm. Bax, var hədisi bilmək başqa, bunlar ayrı-ayrı sözlərdir, sadəcə demək lazımdır da. Hədisi bilmək başqa şeydir, başa düşmək başqa. Dirayə deyənlər ona. Bir var bilir, bir də var dirayə. İmam Baqir aleyhissalam, İmam Baqir aleyhissalam, İmam Cəfər Sadiq aleyhissalama deyir ki, bizim şiyələrimizin məqamlarını tanır. Necə tanıyır? Şiyələrin deyil, məqamlarını tanır. Adam var şiyə məqamını elə bilir ki, məsələn, suyun üstündə gəzməkdir. Allah aşkına. Ündüz elə bilir. Elə bilir, uçmaq məqamını elə bilir. Məsələn, ördək gəzir də suyun üstündə, görünə məqam gəzir də. Ondan sonra uçurlar, uçurlar. Hindistanda yoxlar bizə necə uçur. Bir də uçmaq uçurlar, kəlkiniz. Yoxlar, murtazlar. Bunlar heç bir məqamdır. Məqam nədir? Məqam budur ki, nə qədər çox bilirlər bizim hədislərimizi, ardı var ha, və nə qədər çox başa düşürlər. İndi mən bir dənə hədis deyirəm sizə. Bilmək başqa şeydir, başa düşməyə getmək istəyirəm. Bir nəfər Peyğəmbərə yaxınlaşıb dedi, mən həccə çata bilmədim. Olar ki, ya, elə bir iş görür, həccin fəzilətini yetişir. Olar elə bir dənə iş deyəsən mənə ki, var, mən çatmadım həccə. Bir dənə mən iş deyirəm, çox pullu adamam. Gedib onu eləyim, bu əlindən çıxan həcci dala qeydərim. Çatmamışam həccim. Peyğəmbər cavab verdi. Elə bir adamdır ki, Peyğəmbər, وَمَا يَنْتِقُ عَنِ الْهَوَى Özündən içində demir. اِنْ هُوَ اِلَّا وَحْيُّهَا Nə desə vəhiyidir. Nə dedi ona? Əbu Qubeys dağın göstərdi. Ən böyük dağ idi Məkkədə, şəkillərdə bəlkə görmüşsünüz. Əbu Qubeys dağın göstərdi. Dedi, bu dağı qırmızı qızıla çevirəsən, cümləyə baxa. Bir var deyəsən, qırmızı qızıla çevirəsən, fəqir füqəraya faydiyəsən. Bir də var, düzün cümləyə bax. Bu da qırmızı qızıla çevirib, fi səbilillah, Allah yolunda infaq eləsən, yenə də əlindən çıxan həccin sağlı geri qaytara bilməzsə, Peyğəmbər dedi, ona dedi. Təsəvvür et, həccə getməyin, mən saysaq, həcc deyəndə orada bina, qaşatma, qurban kəsmə, ərəfat, müstəlifə, bunlar hamısı var ha. Həccə getməyin ən aşağı savabı budur ki, evindən çıxırsan, lan gedəsən, həccə və gələsən, gedib gələnə hər abdulla 10 savabı yazır, 10 günah silinir. Aşağısı, ən balancasıdır, ən balancası budur. Bu həccin savabıdır. İndi Mənsur İbni Xəzrəc, İmam Sadiq Əleyhissalamın xidmətinə müşərrəf olur. Həzrət soruşur ki, ondan neçə dəfə həccə getmirsən? Qulaq as. Bilmək başqa şeydir, başa düşmək başqa şeydir. Deyir, 19 dəfə həccə getmişəm. İmam Əleyhissalam buyurur, 2 dəfə də getsin, olsa 21. Bu zaman İmam Hüseynin qəbrini ziyarət etməyin sağlığına bərabər olacaq. Salavat zikr elə. Allahümma salli.
insan başa düşməlidir ki, hər şeyin Allah qayəsinə imamət qoyub. Hər şeyin. Başa düşən göz lazımdır. Hədislərlə geçsin mərifəti görəcəksən. Həzrət İbrahim üçün deyir ki, çıx cəmadi həccə çağır, sənin yanına gəlsinlər. Sənin yanına gəlsinlər. Yəni, ay həc. Ay həc. Sən bəhanə səni İbrahimə geri çatmaq lazımdır. O gün İbrahim də bugün Həzrəti Məhdidir. Allahümma səl ələ Muhammed, Ali Muhammed. Nağıl da öyle bu. Bu Kur'an ayesidir. Ezzin fin nasi bil haccı yatuke. Kalk cemaati hacca çağır, senin yanına gelsinler. Senin yanına gelsinler. Hac, sen bahanesen. Kabe, sen bahanesen. İbrahim'i gidip görmek lazımdır orada. İbrahim'in ziyaretine gitmek lazım ki bugün o İbrahim Hazreti Mehdi'ye çıkıyor. Buna deyirlər ilahi tamamların tuzu. İmam bir kəsdir ki, onun sözü həqiqətin özüdür. Mahaldır bu həqiqətdən zərrə qədər az və ya çox olsun. Yəni, imam bir şeyi şişirtməz. Desə nə desə, həqiqətin özüdür.